burada da şu ağacların altında oturmaz kanepeler eləmişik. Çok güzel. Gece çok güzel olur ışıklandırması vətəndaşlar. Bu parkı mənim təşəbbüsümlə bir neçə il bundan əvvəl biz yaratmışıq. İndi ora gözəl bir istirahət zonası yaradılıb. Bu da ona bitişik olan bir yerdir. Burada da gözəl şərait yaradılıb. Bu da böyük ərazini biz ictimai yerə çevirdik. Çünki bəzi indi fikirlər var idi ki, burada tikinti aparılsın, hansısa binalar tikilsin. Mən qoymadım, dedim ki, bu zona ictimai zon olmalıdır vətəndaşların rahatlığı üçün. İndi də bu böyük ərazidir. Bu ərazinin ölçüsü nə qədər? Bu ümumilikdə ərazi 3 hektardır. 3 hektar. 3 hektardır bəli. Orada da bəlkə də bir o qədərdir. Şəhərin mərkəzində yeni bir gözəl istirahət və nəqliyyat mərkəzi yaradılıb. Bəli, sizin təşəbbüsünüzlə, dəstəyinizlə bunlar